Salam əziz uşaqlar, xoş gördük hər birinizi. Bugünkü mövzumuz 34-cü mövzu, Nizami Gəncəvi mövzusudur. Əziz uşaqlar, mən ümid edirəm ki, ədəbiyyat dərsindən də Nizami Gəncəvinin adını eşitmisiniz. Nizami Gəncəvi Azərbaycanın dahi şairidir. 12-ci yüzillikdə Azərbaycanda mədəniyyətin bütün sahələrində yüksəliş dövrü baş verir. Biz buna intibah deyirik. Uşaqlar, intibah oyanış deməkdir, inkişaf deməkdir. Dövrün ən böyük mədəniyyət xadimi dahi Azərbaycan şairi Nizami Gəncəvidir. Yəni o dövrdə ən məşhur, ən böyük, ən dahi, ən çox yaradıcılığı diqqət mərkəzində olan və o dövrün ən kulminasiya nöqtəsi intibah mədəniyyətinin, yəni kulminasiya yüksəliş deməkdir. Ən pik nöqtəsi Nizami Gəncəvi yaradıcılığı və onun gördüyü işlər hesab olunur. Sözləri nizama düzən. Dərsliyinizdə belə bir cümlə yazılıb. Sözləri nizama düzən, Nizami. Görək bu cümləni niyə belə işlədiblər? Gəncə şəhərində dünyaya göz açan şairin əsl adı İlyas olmuşdur. Valideynlərini erkən yaşlarında itirən Nizami dayısının himayəsində böyümüşdür. Onun öyrənmək, oxumaq, yaratmaq bacarığı əslində erkən yaşlarından başlayır. Nizami onun təxəllüsü olmuşdur. Sözləri nizama düzən, yəni bir-birinin ardıcılığı ilə muncuq kimi düzülmüş. Bütün ömrünü Gəncədə keçirən Nizaminin yaradıcılığı dövründə, yəni yaşadığı o dövrdə müdrik, şeyx deyə müraciət edirdilər ona. Şair ilk təhsiləsində Gəncədə mədrəsədə alır. Uşaqlar, söhbət 12-ci əsrdən gedirsə, o dövrdə bilirsiniz ki, təhsil müəssisələri elə də çox yox idi. Əsasən təhsil mədrəsələrdə alınırdı. Müxtəlif elm sahələri üzrə mükəmməl biliklərə yiyələnmişdi. Doğma dilindən başqa fars, ərəb və yunan dillərini də mükəmməl bilirdi. Bütün ömrünü Gəncədə keçirən şairin yaşadığı dövrdə ona müdrik, şeyx deyə müraciət edirdilər. Əziz uşaqlar, bu bir daha Nizaminin böyüklüyünü, hələ erkən yaşlarından nə qədər hörmət qazandığını və savadının göstəricisi idi. Şəxsi həyatında, ailə həyatında Afaq adlı xanıma ailə quran şairin Məhəmməd adlı bir oğlu olmuşdur. Məhəmməd hələ uşaq yaşlarından, erkən yaşlarından şairliyə həvəs salır. Lakin Nizami buna qarşı çıxır. Çünki o istəmirdi ki, oğlu şair olsun. Bunun isə səbəbini soruşanda oğluna həmişə deyirdi ki, sənin şairliyə nə qədər də həvəsin olur olsun, bu yol çox çətindir. Və onu bu yoldan hər vasitə ilə çəkindirmək istəyirdi. Əziz uşaqlar, bugün bilirsiniz ki, Nizami Gəncəvinin məqbərəsi Gəncə şəhərindədir. Dahi şairin məqbərəsi əslində qədim dövrlərdən, tikildiyi dövrdən bu yana baxımsız qalmışdı bir müddət, dağılmışdı dəfələrlə. Lakin sonradan orada quruculuq bərpa işləri aparılmışdır. Nizami məqbərəsinin hündürlüyü 22 metrdən çoxdur. Ən kəsiyi milli ornamentə, ornament naxış deməkdir əziz uşaqlar, uyğun olaraq 8 göşəlidir. Şairin sərdabəsi abidənin daxilində onun lap aşağı hissəsindədir. Əslində məqbərənin yaxınlığında bir çox köhnə zamanlardan, yəni məqbərə hələ təzə tikiləndən heç bir tikili yox idi. Sonradan məqbərənin yaxınlığında Nizami Gəncəvi muzeyi də inşa olunur. Muzey turistlərə məqbərəni ziyarət etməyə, həm də şairin həyat və yaradıcılığı haqqında geniş məlumat öyrənməyə imkan yaradır. Muzeyin qarşısında şairin büstü də qoyulmuşdur. Əziz uşaqlar, məqbərənin yaxınlığında ölməz şairin yaratdığı əsərləri tərənnüm edən tuncdan abidə yerləşdirilir. Bu abidələr əsasən onun poemalarının müxtəlif hissələrindən bir sujet xəttini əks etdirir. Abbasqulu Bakıxanov özünün Gülüstan İrəm əsərində Nizaminin məzarı haqqında məlumat verərək yazır. Onun gözəl bəzədilmiş türbəsi indi Gəncə şəhəri yaxınlığında yerləşir. Bu fakt bir daha sübut eləyir ki, hələ o zaman Abbasqulu Bakıxanovun dövründən hələ o məqbərəni onun özü belə görmüş və ziyarət eləmişdir. Ekranda siz həmin slaydları görürsünüz. Nizami yaradıcılığının ən pik və kulminasiya nöqtəsi onun xəmsəsi, beşliyi hesab olunur. Əziz uşaqlar, xəmsə beşlik deməkdir. Bura 5 ayrı-ayrı poema daxildir. Leyli Məcnun, Xosrov Şirin, 7 gözəl, İskəndərnamə və Sirlər xəzinəsi. Ədəbiyyata yeni ideyalar. İdeal qadın, ədalətli insan, ədalətli şah, ədalətli hökmdar, ədalətli cəmiyyət, təbiətə münasibət, vətənə sevgi, başqa insani hisslər, obrazlar vasitəsilə ön plana çəkilmişdi. İlk dəfə olaraq Nizami bunu bu cür qabarıq formada vermişdi. Əziz uşaqlar, bilirsiniz ki, farsça yazan türk şairlərinin əsərləri miniatürlərdə öz əksini tapırdı. Miniatür müəyyən bir poemalarımı, əsərlərimi
təsvirlərə, rəsmlərə, xırda-xırda rəsmlərə ötürülməsidir. Baxın, bu miniatürlərin hamısında onun poemalarının müxtəlif hissələrindən, əsərlərindən müəyyən bir hissəsi ifadə olunmuşdur. Miniatür qədim kitablarda incə, rəngli şəkillərdir. Artıq bu slaytları da görürsünüz. Şairin yaşadığı dövrdə fars dili saray ədəbiyyatının əsas dili hesab olunurdu. Şərqin bir çox müsəlman alim və şairləri öz əsərlərini bu dildə yazırdılar. Ona görə də Nizami əsərlərini farsça yazmağa məcbur olmuşdu. Əslində ana dilində də yazırdı. Sadəcə olaraq dövrün tələbi ilə məcbur olub farsça yazırdı. Nizami əsərlərində qadına xüsusi hörmətlə yanaşır. Aslanın erkəyi dişisi olmaz deyir. Yəqin ki, bu sözü hər biriniz eşitmisiniz. İlk dəfə olaraq qadını kişi ilə bərabər tutan, yəni deyirdi ki, nə qadın, nə kişi. Əgər görə bilirsənsə və gücün varsa, bunu edə bilərsənsə, qadınla kişi arasında ayrı seçkilik qoymurdu. Nizaminin əsərləri miniatür sənətinin inkişafına təkan vermişdi. Ölkəmizdə Nizami yaradıcılığının öyrədilməsi və tanınması sayəsində xeyli iş görülmüş, kitablar və əsərlər nəşr olunmuşdur. Şairin Gəncə, Bakı və Avropanın bir çox şəhərlərində heykəlləri uzadılmışdır. Əziz uşaqlar, Nizami Gəncəvi 2021-ci il, yəqin ki, məlumatınız var, Prezident İlham Əliyev tərəfindən Nizami ili elan olunmuşdur. Və bugün Böyük Britaniyanın Oxford Universitetində Nizami Gəncəvi mərkəzi fəaliyyət göstərir. Şairin yubileyi, yəni onun anadan olmasının 880 illiyi münasibəti ilə isə bir daha qeyd elədim, 2021-ci ildə ölkəmizdə Nizami Gəncəvi ili elan olunmuşdur. Ümid eləyirəm ki, faydalı oldu. Bu günlük və bu dərslik bu qədər. Sağ olun, sağlıqla qalın.